Göyçay rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. APA-nın xəbərinə görə hadisə ötən gecə rayonun Qarabaqqal kəndində qeydə alınıb. Kənd sakini 84-cü il təvəllüdlü Xəlilov Anar Muxtaroğlu idarə etdiyi VAZ 2107 markalı mini avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirib və avtomobil yoldan çıxaraq elektrik dirəyinə çırpılıb. Hadisə zamanı ağır bədən xəsarətləri alan Xəlilov dünyasını dəyişib. Avtomobilin çırpıldığı elektrik dirəyi aşıb naqillər qırıldığı üçün iki kəndə elektrik verilişi dayandırılıb. Faktla bağlı araşdırma aparılır.